Azərbaycandakı xarici ölkələrin səfirləri, hərbi ataşələr və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndəliklərinin rəhbərləri Şuşa-ya gəliblər. Prezident İlham Əliyevin tapşırığına əsasən təşkil olunan səfər çərçivəsində xarici diplomatlar Şuşa qalası ilə tanış olublar. Bundan başqa onlar bir sıra tarixi və dini memarlıq abidələrinə, o cümlədən Şuşa şəhər mərkəzi meydanını, Saatlı, Yuxarı Göfərəğa, Aşağı Göfərəğa məscidlərini, Xanqızı bulağını, Pənahalı xanın sarayının qalıqları olan ərazini, Qazançı kilsəsi və digər məkanları ziyarət edəcəklər. Qeyd edək ki, Şuşağa gəlməzdən əvvəl Füzuli rayonunda olan diplomatlar Beynəlxalq Kavalion manın tikintisinin gedişi və Füzuli yarımstansiyasının fəaliyyəti ilə tanış olublar.